Medeniyet ve Turizm Nazirliği təqdim edir. 1. Bakı Beynəlxalq Turizm Filmləri Festivalı Noyabrın 20-sindən 24-ünə dək Nizami Kino Mərkəzində 31 ölkədən 78 film Beynəlxalq Münsüflər Heyəti Yeryüzünün əsrarəngiz güşələrinə səyahət Rəsmi sponsor Garant Holding Sponsor Marmobile Rəsmi tərəfdaş JW Marriott Abşeron Oteli Təşkilatı dəstək Azan Film Studiyası İnformasiya dəstəyi İctimai Televiziya APA Bəddəy Az Saytı Nizami Kino Mərkəzi Giriş Sərbəstdir